Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Şəxırdalan şəhərinin mərkəzində, bazarın yaxınlığında səsə çıxmış yeni bir mənzil təqdim edirik. 5 mərtəbəli Leningrad layihəli binanın 4-cü mərtəbəsində yerləşir. Ev bir otaqdan 2 otağa düzəlmədi. Gördüyünüz qonaq otağımızdır. Suyu, qazı, işığı var. Qupçalıdır. Dəhlizidir. Bugün bazarda bu qiymətə belə bir mənzil yoxdur. Bura əslində mətbəx olub. Leningrad proyektinin mətbəxi geniş olur. Buranı yataq otağı. Düzəldiblər, yataq otağı kimi istifadə olunur. Döşəmə taxtadır, orta təmirli mənzildir. Burada sanitar qovşağımız yerləşir. Aksesuarlar hamısı öz yerində. Plastik pəncərələr qoyulub. Və burada mətbəximizdir. Balkonun bir hissəsində mətbəx yığılıb. Kombisi hazır işlək vəziyyətdə. Pəncərəsi var. Gördüyünüz kimi kombidir. Bir daha xatırlayıram, Leningrad layihəli 5 mərtəbəli binanın 4-cü mərtəbəsində ümumi sahəsi 48 kvadrat olan bir otaqdan 2 otağa düzəlmə, orta təmirli mənzil qiyməti 61 min manatdır. Dolğun ətraflı məlumat üçün elanın altı telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.